baxardım. Axamaq böyük beyli adam. Osman. Dəhşət. Axı adama beyli yaxşı baxır. Elə bir vəziyyətə baxırlar. Adamı böyük özündən. Könüllü gedib üç uşağını bırakıp xayş edirik. Diyarlı kimsə kömək həkimə ehtiyacı var. Təcili həkimə ehtiyacı var. Ən çox psixoloq, nevbatoloq, təcili. Çox xayş edirik. Əşrəf mən? Danış biraz. Yaxşısan? Şüyam. Başımı qaldır necə dedin? Şüyam. Başı. Ma, kaldı. Eşerimiz artık tanışır. Güzel eşerim. Kızlara atacağım ha. Haberin olsun. Eşer. Baxın, Nicat əskərimizin, qazimizin papası da 92. Xocalı. Xocalı hadisəsindən sonra biz könüllü yaşayıb gelmişdik döyüşməyə. Ağdərədə, Kəlbəcərdə döyüşmüşük. Aynen. O vaxtı bir çox torpaqları almışdı, o arada rayon kəndlərini boşaltmışdı. Sonra elə oldu ki, ateşkəs elədilər, bizi çıxartdılar. Bax, elə atalar bəzən deyirlər, oğlanlarını döyüşməyə qoymurlar, getməyə. Yox, niyə ki? Gördünüz, torpağımızın üçün. Çox sağ olun. Evlat vətən üçün. Evlat torpağı qormuşsa, o evlat nəyə lazım? Can. Allah tez bir zamanda nicatımıza şəfa versin. Cəmi, cəmi bütün qazilərimizin içində. Gəlin, başa düşək ki, bugün müharibə qutarsa da müharibənin zədəsini almış qaziləri unutmaq lazım deyil. Dəstək olaq, baxaq bunları unutmayaq, ailələri ilə əlaqə saxlayaq. Hələ də hospitalda bu vəziyyətdə olan qazilərimiz var. Gördüyümüz kimi, əvvəlki halı, indiki halı.